Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ankara'da sosyal medyada canlı yayım açarak zəlzələ olsun deyən iki kız polis nəzarətinə alınıb. Axşamaz Türk mediasına istinadən xəbər verir ki, bir neçə gündür hamının paylaşıb tənqid etdiyi kızların harada yaşadığı müəyyənləşdirilib. Allah'ım sən bu ölkəyə bir daha zəlzələ nəsib elə. İnşallah yenə zəlzələ olsun. Buralar yerlə bir olsun. Deyən kızlar Ankara'da polis bölməsinə aparılıb.